Sentyabrın 27-si gedib könüllü yazılaraq müharibəyə getmişəm. Mən müharibədə olduğum zaman mən ümumanlı sosial yardım alırdım. Ümumanlı sosial yardımım dayandırıldı. Cəlilabad rayonu Uzuntəpə kənd sakini Əliyev Ləyaqət 44 gün davam edən vətən müharibəsində könüllü olaraq iştirak edib. Müharibədə olduğu dövr ərzində aldıqları sosial yardımın dayandırıldığını deyən müharibə qazisi iş üçün yerli hakimiyyət orqanlarına və iş adamlarına müraciət edib. Qardaşlar, mən Əliyev Ləyaqət, Yadullıoğlu, Cəlilabad rayonu Uzuntəpə kənd sakiniyəm. Özüm də 2-ci Qarabağ müharibəsi iştirakçısıyam. Mən də hamı kimi boynumuza düşən vəzifəni yerinə yetirmişəm. Sentyabrın 27-si gedib könüllü yazılaraq müharibəyə getmişəm. Mən müharibədə olduğum zaman mən ünvanlı sosial yardım alırdım. Ünvanlı sosial yardımım dayandırıldı. Mən buradan xahiş edirəm Cənab Ali Başkomandanından və Azərbaycan Respublikasının Sosial Müdafiə Nazirliyindən, Sahil Babayevindən mənim sosial yardımımla bağlı bir tədbir görsünlər. Döyüşdən ayın dekabrın 9-u qayıtmışam. Qayıtdığım gündən də bugünkü günəcən mənim getmədiyim idarələr, eləmədiyim şikayətlər qalmayıb. Bütün imkanlı şəxslərdən və iş adamlarından artıq dərəcədə xahiş edirəm. Mənə köməklik etsinlər və işlə təmin etsinlər. Mən buradan Cəlilabad rayonunun yeni ictimai nəzarət sədri Təyyar müəllimə təşəkkürümü bildirirəm və onun mavini Nəsir müəllimə minnətdarlığımı bildirirəm ki, mənim gəlib dərdimə şərik olurlar. Bunun timsalında bütün mənə köməklik göstərib dəstək olanlara hamısına təşəkkürümü eləyirəm, minnətdarlığımı bildirirəm.